Amma mən şəhid ailəsin, şəhidin atasını, anasını gözü yaşlı görməkdən uca mən uca bir nə bilim, mən söz tapmıram deməyə. Bir az səbir olun. Qapısına gelirsən, birinci gün deyir, üçüncü günü, beşinci günü bildik. Üçüncü gün deyir, sizlə görüşür, yaxşı getdik. Beşinci günü deyir, birinci günü kətlərdə olur. Allahın dostu, mən o kətdə görməmişim. Bugün Beyləqan rayonundan olan 2-ci Qarabağ müharibəsi qaziləri prezident aparatı yaxınlığında etirazlarını bildiriblər. Onların sözlərinə görə Beyləqan rayon icra hakimi Asif Ağayev qazi və şəhid ailələri ilə maraqlanmır və qəbul etmir. Mən bu adam təyin olunan kətdə görməmişim. İki adamı qarşıla məni. Üç uşaqla gəlmişdim bura. Mən 8 il xidmət eləmişəm. Gedirsən hər yerə hər zaman. Demirəm ki, qardaş, düşürdü vermədi. Düşə vermədi. Azərbaycan Respublikası qanunudur bu. Qanunu olan bir şeydir. Baxın, amma... bir söz deyim, niyə bizə baxırız? Bizə maraqlanırsınız. Şəhidlərin cənab prezident anım günün təyin edilir. 27-ci. 27-ci biz çıxmışıq şəhidlərimizə anmağa. İcra başçısı və onun nümayəndələri polis rəisi də, Daxili İşlər Nazirliyindən gələn, polis, təyin olunan polis rəisi. Bax, hal-hazırda bizim oturub çay içdiyimiz çayxanaya belə cinayət işi açılır. Bax, hal-hazırda. O da qadir, ikinci qrup əlim. Axşam getmişik orada 5-6 nəfər oturmuşuq. Bizim ümid gəlir, əyağı yoxdur, cənab prezident maşın verib götürüb atıb içəri. Qulaq asır, bir dəqiqə. Bir ayağı da yox. Şey, nə deyirəm, indi yaxınlaşacaqlar, yaxşı. Bu səbəbə yaxınlaşacaqlar. Problem varsa ondan bağlı, gedib yaradaq. Ona görə biz nə istəyirik? Biz də onu istəyirik. Biz lazımdır ki, birinci sözü ki, ilə çatdıram, bizim sözümüzü çatdırsın. Biz demir ya, gedək, nə biləm, dalaşaq, başlayaraq, ayıbdır bizim üçün, utandıq. Bu gün vətən üçün döyüşən olanlar... Mən nədən asıb ağayıb. Allahın dostun axşam bir gün döyüşəkim döyüşəm. Adamla tuta bilməm, görə bilməm. 8 aydır. Prezident aparatında ona deyirlər ki, deyir, prezident aparatına deyir ki, o gün gəlmişəm, adım familiyam var, 3 uşaqla bir yerdə, gəlsin qəbul edirəm. Mən 3 gündə adamın, getmişəm ora, deyirəm, açı, kiraya qalıram, 8 il maaş almışam mən. Başa düşürsəm, bu vəziyyətdəyəm də, bugün nə pensiyanı vurmadı, nə onu, bu, nə bunu. Bu, nə, bu adam nə deməkdir? Yəni, Beyləqan şəhid ailələrinə çox al... Bəli? İcradan aldım. Yox, mən onu ondan istəmirəm ki, onun belə şəxsdir. Mən çox bizim bilir ki, onun vəzifəsi deyil. Amma onun özəklərinə düşən işlər var, adam onu eləmir. Nə şahid ailəsinə, nə bizə. Bizi bu qorağa. Sabah bizim bizə kimsə yardım edəcək. Hərbi xidmət keçmə haqqında əsas naməmiz var bizim. 11-ci bənddən 14-cü bəndə qədər yerli icra hakimiyyətinə qoyulan, yerli icra hakimiyyət orqanına qoyulan tələblərdir. 14-cü bənddə hərbi xidmət, hərbi qulluqçu xidmət dövrü bitərsə, yaralanarsa, 6 ay müddətində, yəni o qanunda biz kirayə pulu ilə təmin olunmalıyıq. Gedirik. İcra başçısının mavini bizim qazilərə deyir ki, siz kartınızı qoyun bura, əgər olsa sizə ihanət kömək eləyənlərə deyərik, yardım göstərənlərə yardım atar. Kulturunu deyir şey. Mən, biz qaziyik, bizim məqamımız var. İndi yaxınlaşırlar bu şöbənə. Teknikdə xahiş edirəm. Canlı yayın. Bir dənə qoy danışaq da. Qoy dərdimizi. Qoy dərdimizi. İndi yaxınlaşma dərdimizi. Biz onu əskəriyik. Bir kəlmə sözünə yenə deyirəm. Yaralı vəziyyətdə qoşulanı qaçıb Bir şey qalmaq, bir şey qalmaq olmaq ki, biz vətənim olur. Baxın, bundan öncə Beyləqan icra başçısından şikayət eləmişdinizmi? Canlı yayım gedir, qoyun seçimdə. Bəli, bəli, bəli. Şikayətimizə cavab nə olmuşdur? Şikayətimizə cavab olmuşdur, gedin, görüşəcək. Gənə görüşmədi. Yara mən dəfələrlə yazılı surətdə şikayətim var, çeklər əlimdədir. Demişik qardaş, o adamla görüşən biri. Prosta axşamda sağ olsun uşaqlar ki, dedə Asif Ağayevin şəkili budur, bax. Şəkildə gördük. Nə şahid ailəsi nə bilir? Müharibədən bir il keçibdir, müharibədən bir il keçib. Bir dənə qazını, bir dənə şəhid ailəsini bizim icra başçı qəbul eləmişdir. Niyə? Niyə qəbul eləmir ki? Səbəb nədir, nə deyir? Səbəbi ondan soruşmaq lazımdır. Biz bizi qəbul eləyir ki, biz soruşaq. Gəlsən deyir birinci gün, birinci gün gəlsən deyir üçüncü gün gəl. Üçüncü gün gəlsən deyir beşinci gün gəl. Yəni günü günə satırlar. Tələbimiz bizim şikayətə baxılsın. Şikayətlərimizə baxılsın. Yəni bu qədər qazilər bura yığılmasının səbəbi odur ki, yəni şikayətə baxılsın. Tək bizim yoxdur. Şəhid ailələri. Şəhid ailəsi var ki, gələ bilmir. Beyləqan ikinci yerdədir ki, şəhid verməkdə 138 şəhid veribdir. Nə qədər qazisi var?
Niye baxılmasın ki? Gedək orada bax, 3 sot oradan torpaq götür, 3 sot. Naxadi gəl burada əlini alacaqlar. Niyə? Elə onlara yaranı, bu torpaq onlar üçündür. Bu torpaq alan oğlanlar bizik, cənab prezidentin arxasında duran oğlanlar bizik. 3 qardaş üçün bu döyüşdə iştirak eləmişik, heç birimizin eşnəyimiz yoxdur. Atama da pafiska gəlib, 3 qardaş müharibədə olasan, atıya da pafiska gəlib. Niye baxmırlar? Baxsın da, üçümüz də getmişik, döyüşmüşük, iki qardaş yaralanmışıq. İndi baxsınlar da bizə. Çək, qardaş, niyə mənə çək? Polarmaniya, Polarmaniya, aydın. Əlbi çək, canlı yayım gedir. Hə? Canlı gedir də, nə edirsən? Saxlayan mənim canlı. İcra başçısı ilə bağlı tədbir görülməsini tələb edən qazilər polis əməkdaşları tərəfindən ərazidən uzaqlaşdırılıb. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.